Zamanında bizimlə bir arada ibadətdə olan dostlar, qardaşlar var idi, amma bugün bizim aramızda deyil, amma ruhları bizimlədir. O qardaşlarımızın, ağsaqqallarımızın, məscid əhlinin, aramızdan gedənlərin ruhlarını salavatla yad edək. Allahümme salli ala Muhammed. Zəmanə İmamı ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunun Allahümme salli ala Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi şrahli sadri ve yessir li emri ve hlul uqdatan min lisani yefkahu qawli. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم وما هذه الحياة الدنيا إلا لهو ولعب وإن الدار الآخرة لهي الحيوان لو كانوا يعلمون صدق الله العلي العظيم. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böyüklərimə, əzizlərimə, Seyyid Peyğəmbər balalarına, nəslinin davamçılarına və bizi onlayn vasitəsilə izləyən dəyərli, möhtərəm izləyicilərimizə. Allahdan diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları ali dərəcədə qəbul eləsin. Amin. Və bizləri bağışlanmış qullarından qərar versin. Amin. Və bizi dini İslamda, İslam dinində, Quran və Əhl-i Beyt əleyhimussalamların mənhəcində sabit qədəmlərdən qərar versin. Amin. Bəli, əziz və möhtərəm müsəlmanlar, bildiyimiz kimi bugün cümə günüdür, cümə Seyyidül Əyyamdır. Həftə günləri içərisində ən bərəkətli, ən xeyirli və günəşin üzərinə düşdüyü ən nurani bir gündür. Bir sözlə Qurana və hədislərə istinad etdikdə, sonuncu xilaskarımızın vəd olunmuş sonuncu hüccətimizin, imamımızın gəliş günüdür. O gündür ki, o həzrət gəlişi ilə haqsızlığı aradan aparıb, haqqı, ədalətsizliyi aradan aparıb, ədaləti, zülmü, sitəmi, nifaqısa aradan apararaq, sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi bir gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Amin. Əgər ömrümüz vəfa qılmazsa, Həzrətin o gəliş gününü görməriksə, yaşadığımız dönəmdə ömrümüz, sürdüyümüz müddət sürə zaman o gün üçün öz boynumuza düşən vəzifələri yerinə yetirən bəndələrdən olaq inşallah. Daimi gələn əzizlərimiz bilirlər, biz neçə cümədir ki, silsiləvi olaraq insanın yoxdan var olması barədə, ana bətnində insanın o 40 gün nütfə, 40 gün ələqə, muzğə, sonra ətlə sümüyün və bir sözlə uşağın dünyaya gəlişi zamanı 40 günlüyün keçirilməsi, dünyasını dəyişənə 40 məclisinin verilməsi və s. bu mövzular ətrafında danışdıq. Elə ki, insan artıq böyüdü və Allahı ki, tanıdı, dərk etdi, bugün yiyələndiyi və sahib olduğu hər bir şeyi Allah onun üçün edib, bunları dərk etdi və keçən cümə xütbəsi əgər xatırlayırsınızsa, dünyaya hərislik barədə danışdıq. Yəni, insan özünü tanımalı, özünü tanıyarsa Rəbbini tanımalıdır. Bəzən görürsən, insan büsbütün bu sahibləndiyi, yiyələndiyi hər bir şeyi ona verən uca Rəbbimizin olduğunu bilir, amma yenə dünyaya həris olur, yenə dünyaya bağlı olur. Biz son olaraq bu cümə xütbəsində
Ümumiyyətlə, insanın dünyaya bağlılığı və dünyaya baxışı barədə danışıb bu mövzunu yekunlaşdırıb. Çünki artıq qarşıdan həmi mübarək bir müqəddəs bayramımız gəlməkdədir. Qurban bayramına doğru gedirik. O ayın əməlləri və o ayın söhbətləri və onun ardıca da sonra mühərrəmlik ayına doğru yaxınlaşırıq. Biz bu xütbəni dünya ilə bağlı olan ilə bugün xülasə bir şəkildə tamamlamağa çalışacaq. Sözümə Qur'an-ı Kerimin Mübarək Ənkəbut surəsinin, Hörümçək surəsinin 64-cü ayəsi ilə başlayıram. Bismillahirrahmanirrahim. وَمَا هَذِهِ الْحَيَاتُ الدُّنْيَا إِلَّا لَهْوٌ وَلَعِيبٌ Uca Rəbbimiz sonuncu Peyğəmbərimizin vasitəsilə buyurur ki, Ya Peyğəmbər, insanlara söylə ki, insanın bu yaşadığı dünya, var olduğumuz bu kainat, bu planet, dünya həyatı oyun oyuncağa bənzər. Bunun izahını verəcək. Yəni, uşağın evcik, ev qurub, sonra dağıtmasına bənzədir. Və innət daril ahirətə ləhiyyəl həyəvanu ləfqanu yələmun. Amma ahirət həyatısa qalıcı, daimidir. Əgər insanlar bunu bilsələr, başa düşsələr, dərk eləsələr, bu belədir. Amma çox əfsuslar ki, bəzən insanlar bunu tam dərk eləmir. Dünyanın oyun oyuncaq olduğunu dərk eləmir. Bir sözlə, bu ayət-i şərifəni günümüzdə yaşadığımız bir hadisə ilə əlaqələndirim. Əslində, hədisi şərifdə qeyd olunur, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, mən uşaqlardan bir neçə şeyi sevdim, xoşladım. Çünki uşaq fitrətdən xəbər verir. Uşağın hərəkətində, ifadəsində sünilik olmur. Yəni, hər nədirsə təbiidir, orijinaldır, olduğu kimidir. Uşaqlarda belə bir xüsusiyyət, Peyğəmbər salavatullah buyurur ki, mən xoşladığım bu oldu ki, yəqin ki, uşaq vaxtı yadımıza gəlir. Bəlkə öz uşaq dövrümüz yadımızdan çıxıb, hafizəmizdən, xatirəmizdən silinibsə, Allah övladı olmayanlara gözəl pay versin, gözəl övlad versin. Öz uşaqlarımızda bunu müşahidə etmiş olarıq. Görürsən, düzdür, bir 30 il əvvəl uşaqların oyuncaq, ev, eşik qurması ilə indikilər fərqlidir. Həm yaşadığımız olanlar və bizdən yaşda böyük olanlar əzizlərim bilərlər, İndiki uşaqlara olan qayğı 30 il, 40 il bundan öncəki qayğı ilə uyğun gəlmir. Mən demirəm, o zaman atalar, analar elə başa düşülməsin, atalıq, analıq, şəfqət, sevgi, məhəbbəti aşlaya bilməyib. Yox, məsələn, bizim uşaqlıq dövrü hamımızın, həm yaşıdlarımın yadında olar, evçi quracağımız torpağın üstündə olardı, qumun üstü olardı. Nə bilim, məftillə müəyyən nələrsə düzəldərdi, ağaclardan, qamışdan, çubuqdan bir şeylər ev eşik qurmağa çalışardıq, yəni 30 il əvvələ qayıtmış olsa. Amma indi az yaşlı uşağı tozlu yerə qoymuruq, məftilə əl vurmaq olmaz, nə bilim, qamışdan toxunmaq ki, əli kəsər və s. Yəni, bugünün özünə uyğun onların ev eşikləri. Yəni, oyuncaq növləri var, belə deyək. O dövrdə və indi də uşaqlar, əgər özləri üçün, mən qayıdıram elə öz uşaqlıq dövrümüzə, bir saat, iki saat palçığın üzərindən, məsələn, ev düzəldəndə, nə bilim, öz aləmimizdə də kiçik dünyamızı orada təsvir eləyəndə, Ata-ana bizi çağıranda, indi gün orta adətən yatmaq vaxtı olanda, nə bilim, xörəyə və s. Onu olduğu kimi uşaq saxlamır. Dağıdır, sonra gəlir. Halbuki nə qədər orada əziyyət çəkib, ha? Peyğəmbər salavatullah buyurur ki, mən uşaqların bu hərəkətini sevdim ona görə ki, əslində böyüyə, böyüklərə, yaşlı olanlara.
O uşaq bir dünyanın mesajını verir. Bir ismarıcın ötürür sanki. Mesaj verir ki, bu düzelttiğin, bu kurduğun bir gün sonda gedəcək. Yani bunun diğer oyun oyuncağa benzerliğin, ister bina evi, həyat evlerinde, kent hayatında yaşayanlar bu dediğimi daha güzel şekilde analiz ve tahlil edilir. Görürsen, evvel iki otağı düzeldirsen, biraz üstünden keçir otağın birinin böğrünü artırırsan, hamam ayak yolu üzr istəyirəm ifadəmə görə, çöldə biraz kənarda gətirib evin içərisinə, bir iki keçəndən sonra təzədən evin içərisindən çıxarırsan ol örə, evin bu tərəfini artırırsan, üstün söküb nə bilim rəngini dəyişirsən və s. Bir sözlə elə orasını söküb, burasını tikirsən, bu tikdiyi təzədən söküb, təzədən bir də baxıb görürsən ki, İnsan ömrü qutarır, amma hələ də evin işi qutarmır. Hələ də məyər bu ləhvün və ləib oyun oyuncağa bənzəmirmi? Yəni, biraz dərindən düşünmüş olsaq ayənin barəsində, bəli, sözün həqiqi mənasında dünyada var, dövlət, sərvət, övlad, bunlar hamısı uca Rəbbimizin bizə verdiyi nimətlərdir və biz də elə bu nimətlərlə imtahana və sınağa çevrilirik. Bizim imtahanımıza bu verilən nimətlər çevrilir və biz də bu nimətlərin sınağı, imtahanı nəticəsində səbirlə yalnız bunun öhdəsindən gələ bilərik. Dünyada ata da insana nimətdir, ana da nimətdir, atıya, anıya övlad da nimətdir. Amma nə edək ki, dünyanın bizim hələ də fərqinə bəzilərimizin vara bilmədiyi, uca Rəbbimizin qədəri deyiləsi bir şey var. Biz Rəbbimizin qədəri ilə, təqdiri ilə, bizim barəmizdəki qədəri ilə razılaşmalıyıq. Əgər Allah bu dünyada birini saxlamalı olsaydı, peyğəmbərlərindən birini saxlayardı. Amma təbii ki, sonucda bu mövzumuzun qayəsi, məqsədi dünyadan bir ayrılıq mesajını almağımızdır ki, sonucda insan bütün sevdiklərindən bu dünyada ayrılacaq. Çətin də olsa, ağır da olsa, amma ayrılacaq. Düzdür, övladın atanı itirməsi az yaşlı və ya gənc yaşlarında ağırdır. Amma ata-ana üçün övladını itirməsi ondan da ağırdır. Ondan da çətindir. Bir sözlə, dünya bizim imtihan yerimizdir, keçid yerimizdir. Sanki belə düşünək, bir dünyaya gəldiyimiz bu dünya, yəni yoxluq aləmindən ki, burada varıq sonra ahirət aləminə bir keçid məntəqəsidir. Biz bunu qəbul etməliyik və bununla barışıb razılaşmalıyıq. Hədislərdə qeyd olunub İmam Cəfər Sadiq əleyhissalam, 6-cı imamımız buyurur ki, Mələkün yunadi küllə yomin, bir mələk hər gün bunu deyər. Amma indi biz eşitməliyik. Yəbnə Adəm, lid lil moft, vəcmə lil fəna, vəbni lil xarab. Sən doğulursan ölmək üçün, mal toplayırsan sonda bu fəna olacaq, əlindən gedəcək və bina edirsən sonda o bir xarabalığa çevriləcək. Zamanında elə binalar olub ki, quş quşluğu ilə oradan uça bilməyib, onun kandarından keçə bilməyib. Amma bugün baxımsız, yəsiz və yaxud da 30-40-50 ildən sonra müəyyən uyğunsuzluq nəticəsində yararsız vəziyyətdə və yaxud da insanlar özləri onu yerlə yeksan edir. Ona görə dünya bunun üçündür. İnsan doğulur ölmək üçün, əldə etdiyi bir gün əlindən çıxacaq və özündən sonra qoyub getdiyi şeylər də bir gün xarab olacaq, bir gün aradan gedəcək.
Ona görə bir gün Loğman-ı Həkim çox hikmətli sözləri olub. Hələ peyğəmbərdir, peyğəmbərdir, onunla işim yox. İmam əleyhissalam tələbəsi Hişama buyurur ki, Ya Hişam, innə Loğman qaləli ibni. Loğman öz oğluna belə deyirdi. Loğmanın sözlərin tələbəsinə, şagirdinə deyir, Ya bu nəyə? İnnə dünya bəhrun əmiq. Oğluncan, biləsən, dünya çox dərin bir dənizdir, dəryadır, okyandır. Qad qariqə fiha aləmun kəsir. Oğlum, biləsən, bu dərin dənizdə bir çoxları batıb, çox aləm qərq olub. Yəni, bir sözlə oğlunu agah etmək istəyir ki, bu dibi görünməyən, dərinliyə malik olan bir dənizdir dünya. Yəni, necə dənizdə fırtınalar baş verəndə görürsən, cəmi, onun ekipajı, bütün orada olan sərnişinlər və s. O nəticə, fırtına nəticəsində qərq olur. Dünya da bu cürdür. Müəyyən imtahanlarla, sınaqlarla qarşı-qarşıya gələndə bəzən fərdi imtahanlar olur, bəzən ictimai imtahanlar olur. Yəni, fərdi imtahanda sənin özünə yönəlir, sən onun hesab kitabın. Amma ictimai fırtınalarda sən yaxlığı qıraq çəkə bilmirsən. Məsələyə münasibətsiz qalmısansa, bir gün onun sorğu-sualın sən də verəcəksən. Ya ona fizikal olaraq, fizioloji baxımdan sən münasibəti bildirməlisən. Əgər onu edə bilməsəndə, sənin o mənəvi cəhətdən narahatlığın azından, o vicdanınla baş-başa qalanda o narahatlığı sən yaşamalısan. Və dünyanın elə acı həqiqətləri bu günləri dünyada elə demokratiyadan, insan haqları, insan azadlığından dəm vuranlar bu günləri qonşu şərqdə, ölkədə, Fələstində, Qəzzədə baş verən hadisələrə onlar susaraq sanki bir film müşahidə nümayiş etmiş kimi dayanırlarsa, burada ictimai bir imtahanla və ictimai bir məsələdən söz gedir. Ona görə dünya sözün həqiqi mənasında hədislərdə keçir. Tarixdə İmam Cəfər Sadiq əleyhissalam, deməli, Üsul-i Kafi 2-ci cild, 459-cu səhifədə bu dediyim hədis yer alır, qeyd olunur. Ən Əbi Abdillah əleyhissalam, İmam Cəfər Sadiq əleyhissalamlandı bu hədis. Qalə, qilə li əmiril müminin əleyhissalam əizna. Bir gün bir dəstə bir toplum insanlar gəldilər müminlərin əmiri İmam Əli əleyhissalamın yanına. Dedilər, bizə moizə ilə, bizə nəsihətli bir sözdir dünya barəsində, dünyanın haqqında. Fəqalə, əd-dünya həlaluha hesabun və həramuha əqabun. Biləsiniz, dünya bir yerdir ki, buradakı halaldan qazanıb halal yerə məsrəf eləmisənsə, xərcləmisənsə, onun hesab kitabı var. Amma haramdan qazanıb elə o cür istifadə etmisənsə, bunun günahı və əzabı var. Ona görə biz təbii ki, dünyada gəlir və qazancılarımızı da axirətimiz üçün, axirətimizi əldə etməyimiz üçün düşünməliyik. İslam dini dünya malını tənqid təhqir atəşinə tutmur. İfadə və sözlərimdən elə başa düşülməsin. Əgər baxsaq, elə İslamın yayılmasında Peyğəmbər salavatullahın nitqi, Həmzə Seyyidü Şühəda Əmirül Möminin Əli əleyhissalamın şücaəti dururdusa, bunlar qədəri də Xədici Kübranın sərvəti də yer alırdı. Onun o Ərəb və Əcəm içərisində iqtisadi baxımdan zəngin bir qadın olması, sərvətini İslamın
yayılmasında və onun inkişaf etməsində məsrəf etməsi də danılmaz bir real faktor. Deməli, təbii ki, biz halalından qazanıb, elə ən gözəli də Allaha inanan insanlarda o yer almalıdır. İnanan insanlar onu elə Allah yolunda da xərc edərlər. Bir tarixi hadisə, siz bilirsiniz ki, Həzrəti Süleyman Peyğəmbər, Uca Rəbbimiz və atina Süleymanı əl-mülkə vəl-hikmə, ona həm mülk vermişdik, nə özündən əvvəl, nə özündən sonrakılara verilməyən sərvət verilmişdi və bir də Uca Rəbbimiz ona heyvanların danışma dilini, onları başa düşmə, hətta havanı belə Həzrət Süleyman Peyğəmbərin ixtiyarında qoymuşdu. Demək, Həzrət Süleyman Peyğəmbər Davud Peyğəmbərin övladları içərisində tarixdə yazırlar 19 övladı olub və Həzrət Süleyman Peyğəmbər Davud oğulları içərisində Həzrəti Davud Peyğəmbərdən sonra insanlara Uca Rəbbimizin canişini, yer üzərində nümayəndəsi seçilir və böyük bu ağır zəhməti öz çiyinlərinə götürür. Bildiyimiz kimi, Həzrət Süleyman Peyğəmbərdəki o ecazlar, möcüzəvi hadisələr tarixdə də qeyd olunub və xüsusilə Nəml surəsinə, əgər baxmış olsanız, mübarək Nəml surəsi, Qarışqa surəsinin 18-ci ayəsi. Həzrət Süleyman Peyğəmbərin orada qarışqa ilə bir dialoqu, bir söhbəti yer alır. Demək, Uca Rəbbimiz bu əzəmətli misyanı Süleyman Peyğəmbərə verir və Süleyman Peyğəmbər özü Allaha çox şükür edən və hətta üzüyünün qaşına belə bir ifadə yazdırmışdı, tarixdə var. Əl-izzətü lillah, əl-izzətü lillah cəmiya. İnsan axı mala, dövlətə, sərvətə, müəyyən yiyələndiyi nələrəsə baxanda bəzən məğrur olur, bəzən özünə içərisindən bir xoşhallıq, xütpəsəndlik, yəni bu qədər, məsələn, insan mənim tabiçiliyimdədir, mən söz sahibiyəm, mən qüdrət sahibiyəm. Amma doğrudan bu belədir, dünya verdiyini insandan alır. Baxın, çox dünyaya yiyələnin çox başının bəlaları və problemləri var. Dünya bir yerdir ki, ona çatana qədər də o həris olanlardan söhbət gedir, öz ehtiyacını, ailəsini, çevrəsində olan, himayəsində olanların ehtiyacını təmin etməkdən gedmir. O ki, susamış təki dünya malına susayan insanlar var, o əldə edəcəyi yer, post, məqam, işə qədər varı dövləti, sərvəti mənimsəyənə qədər də təlaş içərisindədir. Ona çatandan sonra əlindən getməsinin içərisində nigarançılığını yaşayır. Yəni, bir sözlə daima gərginlikdədir, daima narahatçılıqdadır. Dünya sözün həqiqi mənasında Qur'an-ı Kərimdə ayət-i şərifədə keçir və mən nuammiruhu və nunəkkisuhu. Kimdir sizi ömür verir, yaşlandırır və sonra verdiklərini alır. Düzdür, bəzən görsən gözəl günlərdə biz bir-birimizə içimizdən gələn xoş sözləri deyirik, təbrikləri deyirik. Amma çalışağın təbrik deyəndə də o həyata keçən dualardan olsun. Yəni elə söz xatirinə təbrik deməyək. Məsələn, görsən o ən çox işlənən sözlərdə görün 1000 yaş yaşayasan. Bu məlumdur ki, yəni o Həzrət Nuh idi də o qədər yaşadı. Həzrəti Loğman idi. Yəni başqa dua eləyə bilərik. İndi 100 hardasa 100-ə qədər olar, amma bu 1000 yaşamaq və s. Yəni bir sözlə insan, məsələn, yaşa dolduqca verilənlər əlindən alınır. Burada
Atamdan yaşlı olan böyüklər var. Yəqin ki, Hacı Füzuli əmi bəlkə yaşda içərilərində ən böyüküdür. Allah dünyasını dəyişən axsaqqallarımıza rəhmət eləsin. Zamanında bizimlə Hacı Mahmud Ələmi vardı, Səbz Ələmi vardı və digər adlarını bir-bir çəkməyək. Amma bugün onlar bizim aramızda yoxdur. Zaman gələcək, biz də olmayacaq. Bugün biz onlara rəhmət oxuyuruq, amma bir gün gələcək, bizə rəhmət oxuyacaqlar. Allah bütün dünyasını dəyişənlərimizə rəhmət eləsin. Bizim məscidimizdən cavan yaşda dünyasını dəyişən qardaşlarımız olub, əzizlərimiz olub ki, daim hər cümiyə gələrdilər və keçən cümə, artıq iki cümədə aramızda olmayan Ruslan qardaşımız, Allah ruhun bizə duası eləsin, hər cümə gələrdi və digər, məsələn, Hacı Şahin əzizimiz. Yəni, bir sözlə, dünya belədir. Yəni, öz doğmalarımız, yaxınlarımız bizim aramızdan getdikcə, biz dünyanın fani olduğunu bilirik. Bir dostun anası dünyasını dəyişəndə, atası dünyasını dəyişəndə necə ağladığının şahidisən, bir qurtum suyu belə içmədiyinin belə şahidisən, amma nə qədər ananı, nə qədər öz atanı itirməmsən, ana itkisinin, ata itkisinin nə olduğunu sən tam olduğu kimi bilə bilməzsən. Ona görə dünya bizə bunu istəyir, bir mesaj verək ki, وَمَنْ نُعَمِّرُهُ Yasin surəsindədir, وَنُنَكِّسُهُ Deməli, yaşa dolduqca ona verilənlər ondan alınır. Məsələn, mən bir 18 il bundan öncə Hacı Füzuli əmimizi görəndə Seyid Tofiq əzizimizlə Şirniyyatda, sonra bu Fəxrabat deyiləsi tikinti materialları dükkanı idi, oradan tanıyıram. Təzə torpaq almışdı, qəsəbiyə gəlib ev tikərkən. Həm də olsun, indi də yaxşıdır, qıvraqdır, amma 18 il fərqi ilə baxanda görərsən, biraz müəyyən istər-istəməz fiziyoloji dəyişikliklər öz sözün deyir. İnsan qəbul eləsə də belədir, eləməsə də belədir. Görürsən, göz zəifləyir. Əvvəl, məsələn, o yaşlılardan danışırıq, danışanda deyir, məsələn, evlər az olan vaxtı biz savxozdan biniyə piyada gedərdik. Yəni, o qədər maşın da olmayıb, o qədər. Amma görsən, indi burdan öz evinə gedməyə çətinlik çəkir. Dünya budur. Verdiyi insanlar nə olur? Alınır. Gözün iti görürdü, gözün zəifləyir. Neçə kilogram fərqinə baxmazdın. Ya Allah deyib əlvə götürüb. Amma indi balaca bir şey, çəkisi az olan bir şey belə götürməkdə. Yəni, insan yaşa dolduqca, məsələn, cavan vaxtı bir qaməti, adam görəndə bir az da dikəldib qaməti, məsələn, düzəldirdinsə, indi istəsən də düzəldə bilmirsən. Yaş zaman keçdikcə bel bükülür, dəri qırışır, amma dünya budur. Zamanla yaş ötdükcə dünyanın fani olduğunu bizə xatırladır. Oturanda dura bilmirsən, duranda oturanda biraz narahatçılıqla, bir sözlə verdikləri zaman-zaman alınmaqla dünyanın fani olduğu bəllidir. Tarixdə yazırlar, Həzrət Süleyman Peyğəmbər də üzüyünün qaşına yazdırmışdı ki, Əl-izzətü lillah, bütün güc, qüvvət, mülk, sərvət Allaha məxsusdur. Yəni, Süleyman, elə bilmə bunlar sənindir. Elə bilmə bunların həqiqi sahibi sənsən. Sənin də sahibin kimdir? Allahdır. Ona görə Həzrət Süleyman Peyğəmbər öz qoşunu ilə qüdrətli sərkərdə yeraltı, yerüstü sərvətlərə sahib olan tək şəxsiyyət. Allahdan istəmişdi ki, Allah, mənə elə nimətlər ver ki, nə məndən əvvəlkilərə vermisən, nə məndən sonrakılara verəcəksən. Yəni, bu günləri dünyadakı olan o milyarderlər, milyonçular ki var, Həzrəti Süleyman Peyğəmbərin yiyələndiyi, sahib olduğu sərvətə sahib deyil. Çünki Həzrəti Süleyman Peyğəmbər
büsbütün dünyada yeraltı yerüstü olan sərvətlərə sahib idi. Deyir, öz qoşunu ilə bir yerdən keçərkən qalət nəmlətün ayəti şərifədə keçir. Bu qarışqaların başçısı komanda verir, göstəriş verir. Deyir, hamı girsin öz yuvasına. Bütün qarışqalara əmr eləyir ki, girin yuvalarınıza. Həzrət Süleyman qoşunu sizi sındırmasın, sizi qırmasın. Ayət-i şərifədə bəzən bunu sizi tapdalamasın, əzməsin deyir. Amma ərəbi hərfi tərcüməsi qırmasın və sındırmasın. Bəzi alimlər, dilçilər, filoloqlar niyə axı qırmasın, sındırmasın, əzməsin ifadəsi bizim leksikonumuza görə, ifadəmizə görə. Məlum olur ki, onun tərkibi şüşədən olduğuna şüşədə əzmə yox, şüşədə sındırma və qırılma ifadəsi keçir. Bunun bu elmi tərəfidir. Məqsədim o hissəsini izah etmək deyil. Demək, bunlar içəri girdikdə, öz yuvalarına daxil olduqda, Həzrət Süleyman Peyğəmbər bu qarışqanın öz qoşununa, himayəsində olanlara girin öz yuvoza, Süleymanın qoşunu sizi tapdamasın, sındırmasın, əzməsin deyə külək vasitəsilə bunu eşidir və gəlir, yaxınlaşır həmin. Bunlar hündürlüklə, bəzisi yerlə gedir. Həzrət Süleyman Peyğəmbər deyir ki, ax sən bilirsən ki, nə mən, nə də mənim qoşunum Allahın yaratdığına ziyan və zərər verməz. Niyə göstəriş verdin? Niyə komanda, fərman belə deyək, verdin ki, bunlar öz yuvalarına keçsin? Deyir, mən əslində bizi siz əzərsiz deyə tam o məna üçün demədim. Sizin qoşunuz ki, Allahı zikr eləyir və hərəkətdə olarkən Allahı zikr eləyir. Bizi əzməmək üçün bizə diqqət ayırmaları lazım idi. Və bizə diqqət eləyəndə onlar zikirdən yayına bilər deyə mən əslində göstəriş verdim ki, sən və sənin qoşunun Allahı zikr etməkdən qəflətdə olmasın. Və digər bir tərəfdən sən qoşunun bu cür əzəmət qüdrətini görüb, hardasa dünyaya meyilliyin, məğrurluğun ola bilər ki, mənim qoşunum hətta bir qarışqıya belə ziyan və zərər yetirmir. Çünki Allah dünyaya bağlılığı, rəğbəti sevmir. Mən də istəmədim ki, Allah sevmədiyi bir şey nə sən, nə də sənin qoşunun yerinə yetirsin. Deyir, bu sözü bu qarışqadan alandan sonra Həzrət Süleyman Peyğəmbər deyir ki, Allah sənə çox dərin və böyük bir düşüncə verib. İstəyirəm bu dərin düşüncə ilə mənə nəsihət olacaq bir söz deyəsən. Baxa, Həzrət Süleyman Peyğəmbər Allahın yaratdığı bir qarışqada. Bəzən biz özümüzdən yaşca biri kiçik bir söz deyəndə bilir ya, düz deyir. Amma öz mənliyimizə sanki sığışdırmırıq ki, o dünənin uşağı indi mən durub onun dediyinə oturub duracam. Amma Allahın Peyğəmbəri yaratdığı bir qarışqaya deyir, Allah sənə böyük düşüncə verir, istəyirəm məni nəsihət eləyəcək bir söz deyəsən. Qarışqa deyir ki, sən Allahın sənə verdiyi böyük nimətlərdən birini mənə deyə bilərsən mi? Yəni, onunla ki, başqalarına verməyib, sənə verib məğrurcasına da. Həzrət Süleyman Peyğəmbərə yenə deyirəm, Allah çox neymət vermişdi. Amma bunların içərisindən Həzrəti Süleyman Peyğəmbər deyir ki, mən bunu deyə bilərəm ki, bütün Allahın yaratdığı neymətlər mənim təhti səltənətimdə, yəni mənim hakimiyyətim, sultanlığım altındadır və heç kimi mərkəb kimi, minik kimi istifadə eləmədiyi küləyi mənə minik kimi qərar verib.
Yəni məsələn biri ictimai nəqliyyat olaraq məsələn avtobusdan, qatardan, məsələn hava gəmisi adlanan təyyarədən və s. nədənsə istifadə edirik. Deyir amma uca Rəbbim mənə havanı minik kimi, yəni bir yerə getmək istədikdə hava vasitəsilə, külək vasitəsilə gedərəm. Deyir mən və leşkərim şahidsən yerlə yox, hava ilə hərəkətdir. Qarışqa Həzrət Süleyman Peyğəmbərə buyurur ki, Rəbbinin sənə bu küləyi mərkəb olaraq, minik olaraq verməsini mi ən böyük nimət hesab edirsən? Deyir, bəli. Qarışqa Süleyman Peyğəmbərə belə bir üst tutur. Deyir, əslində, düz bilirsən, elə hər şeydə bu külək kimidir. Külək necə gedir? Dünyada bütün sahib olduğun hər şey də belədir. Bir an belə külək kimi gələr və gedər. Ya Süleyman, çox da varva, dövlət və, sərvət və, qüdrət və arxalanma. Küləyi sənə mərkəb kimi verən Allah, elə külək kimi də sən özün də bu dünyadan gedəcəksən. Deyir, bu sözlərdən sonra Süleyman Peyğəmbər qarışqanın bu moizəsindən deyək də, ibrətli, nəsihətli sözündən sonra üzünü Allaha tutaraq münacat eləyir. Deyir Pərvərdigara, mənə o gücü, qüvvəti ver ki, sənin mənə verdiyin bütün nemətlərə necə məndən öncə atam, anam sənə şükrü yerinə yetirib, mən də sənin mənə verdiyin nemətlərin qarşısında salih qullarından olaraq, bu nemətlərin fərqinə vararaq sənə həqiqi şükür edən bəndələrindən olum deyə bir dua və məni şükür edən bəndələrin cərgəsinə qat deyə söyləyir. Baxın əziz, möhtərəm müsəlmanlar, kiçik bir hadisə Süleyman Peyğəmbərin qarışqı ilə danışığı. Amma dünya barədə sözün həqiqi mənasında insanı oyadacaq və dünyanın keçid bir yeri olduğunun fərqinə varacaq bir hadisə idi. Bir qısa bir əhvalat da bu Sasani şahlarından biri olub, tarix oxuyanlar bilərlər, Xosrov Pərviz. Deməli, bu Xosrov Pərviz Sasani padişahlarından xanımının adı da Şirin olub. Deyir, bir gün öz sarayında, taxtında əyləşib, ordusuna baxır, cah, cəlal, qüdrə, sərvətinə baxır. Bir gün xanımının yanında deyir ki, bu padişahlıq çox yaxşı bir şeydir. Kaş bu daim olaydı, daim olsaydı, qalıcı həmişəlik olsaydı, çox yaxşı olardı. Xanımı çox hazır cavab olur. Xosrov Pərvizə cavabında deyir ki, əgər bu daim olsaydı, bugün sən padişah olmazdın. Yəni, özündən qabaqçı sənə ötürməzdi, sənə verməzdi. Yəni, əgər insanın öz əlində olsaydı bu şahlıq, səltənətdi, aman bu dünya, aman bu nəfslə mübarizənin əlindən ki, məyər biz şahid olmamışıq ki, bu taxtac uğrunda ata oğlunu öldürtdürür, oğul atanı bir yoldan suiqəstə məruz qoyur, qardaş qardaşını, dost dostunu, bir sözlə bu dünyanın sonda nə ona, nə buna qalmayacağı bir uğrunda. Odur ki, xanımı Şirin Xosrov Pərvizə deyir ki, əgər bu daim olsaydı, bugün bu sənə çatmazdı. Ona görə bu əbədi daimi olan bir şey deyil. Bəli, əzizlər, qeyd etdik. Bu danışığımızdan yekun olaraq bir neçə nöqtəni vurgulamaq istəyirəm danışdığımız bu dəqiqələr ərzində. Bunu dərk etməliyik ki, dünya insan üçündür, insan dünya üçündür. Yəni, Allah dünyanı bizim yaşamağımız üçün yaradıb və bizi də bu dünyada yaşayıb, ahirətimizi əldə etmək üçün bu dünyaya gətirib. Əgər insan dünya üçün yaşamış olsa,
Onun nə dünyası olar, nə də axirəti. Bəli, insan dünya üçündə, amma dünyada bir sözlə yaşayıb axirətimizi əldə etməliyik. Dünya üçün təbii ki, insan yaşamamalıdır. İnsan dünyada yaşayıb axirətin əldə etməlidir. İkinci əldə etdiyimiz bu danışılanlardan, bu deyilənlərdən bu oldu ki, Allah üçün edilən qalar, amma insan Allah üçün, axirət üçün yox, əldə edib özü üçün qalacağını düşündüyü halda heç o özünə də qalmaz. Bunu gərək anlayaq və dərk edək. Allahdan diləyək, Uca Rəbbimiz bizi dünyada yaşayıb, dünyaya həris olanlardan, belə dünyada daimi yaşayacaq düşüncəsi ilə, təfəkkürü ilə yaşayan insanlardan qərar verməsin. Amin. Allahdan diləyək, Allah bizim həm dünyamızı, həm də axirətimizi gözəl keçirən bəndələrdən qərar versin. Amin. İlahi pərvərdigara cümləmizə həlal, minnətsiz ruzilər nəsib etkinə. Amin. Allahım, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar etkinə. Amin. Allah, səni anda veririk öz izzət cəlalına, izzətimizi, hörmətimizi əlimizdən alma cinə. Amin. Allahım, dünyasını dəyişənlərimizə rəhmət elə. Amin. Şəhidlərimizə rəhmət elə. Amin. Qazilərimizə acil şifa inayət elə. Amin. Rəşadətli ordumuzu ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Allahım, sənə agahdır qəlbimizdə olan çətinliklərimiz, dilə gətirməyə nə hacət, qəlbimizin dərinliyində olan hacətlərimizi rəva etkinə. Amin. Allahım, məscidimizin tikintisində, təmirində, bugünə qədər bu ərsiyə, bu yerə gəlib çatmasında kimin maddi, kimin mənəvi, kimin fiziki dəstəyi, köməyi olub Allah, onların qazanclarına, ömürlərinə, ailələrinə, balalarına bərəkət verginə. Amin. Allahım, dövrümüzün, zamanımızın imamının zuhurunda təcil etginə. Amin. Bizləri o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar verginə. Amin. Allahım, birliyimizi, səmmiyyətimizi, vəhdətimizi günü-gündən artır etginə. Amin. Etdiyimiz duaların qəbuluna, Peyğəmbər və Pak Əhli Beytinə üç ucalı sələvat zikr elə. Allahümə səllə Muhammed, Ali Muhammed.